Hər vaxtın xeyir, Hər necəsən? vaxtın xeyir, necəsən? Ya da ki, sabahın xeyir. Sabahın xeyir, hə. O zaman Bəli. izləyicilər görmürlər Hə, pəncərədən kənarda nə baş verir. bəli, bəli. Amma indi sabahdır, Sabahdır, səhərdir. düzdür. Neynirsən? Sağlığın. Bu dəfə düşündük ki, transferlərdən danışaq. Çünki bu yay çox maraqlı transferlər baş verib artıq və bəzi maraqlı transferlər də baş verməlidir. Çox güman ki, istəyirsən başlayaq İspaniya klublarından, Realdan və Barselonadan. Sonra keçərik Premyer Liqaya. Vaxtımız qalsa da Serie A-dan da danışarıq. Əl gəzdirər yəni. Hə, Almaniya çempionu Bundesliga-dan danışarıq. Və sonda da bir proqnozlar verərək ki, bu illəri liqalarda kimlər çempion ola bilər? Onu mütləq verək. Çünki məsələn indi transferlərə başlayacağıq danışmağa Real Madriddən. Biz ötən buraxılışlarımızda yekunlaşdıranda mövsümü Real elə düşüşlər eləyirdi ki, elə boşluqları var idi. Sonra Mourinho gələcəkdi. Biz də deyirdik ki, Mourinho ideologiyası artıq çeynənilib, hamıya məlumdur, yeni bir şey deyil. Hətta buna bir nə qədər mövsüm vaxt lazımdır. Bir neçə mövsüm ki, özünü tutsun, ideologiyasını yeritsin. Amma Mourinho gələn kimi elə transfer edib ki, artıq Realdan danışa bilərik. Mən bu mövsüm Realdan, yəni proqnozda danışarıq, yaxşı nəticələr gözləyirəm. Mən də gözləyirəm əslində. Mourinho demişkən, mən sizə Mourinho fikrimi bildirim. Bu fevral ayında bu şayələr çıxmışdı ki, Mourinho Realın baş məşqçisi ola bilər. Mən biraz təəccüblənmişdim ki, artıq belə deyək də, yəni Mourinho'nun o məşqçisi kimi o piki gedib də, yəni artıq o deyil, əvvəlki Mourinho deyil. Amma yenə də Florentino Perez məncə çox böyük bir riskə getdi. Nə mənada? Çünki ən azı məsəl üçün Oliver Glasner var idi, onu gətirə bilərdi. Yəni namizədlər əslində çox idi, yəni. Unai Emery də var idi, nə bilim, çox Emery məncə deyil, o reallıq deyil Emery. Ümumiyyətlə Emery, əgər iki mütəxəssisi müqayisə eləyəcəksə, Mourinho Emery. Mənim gözümdə Mourinho Reala daha uyğundur. Mourinho həm mediada daha parlaqdır, həm işində daha parlaqdır. Yeniliyi var. Emery daha müdafiə meyilli və qorxaq futbol nümayiş elətdirir Mourinho'ya baxanda. Mənim gözümdə Mourinho yəni hesaba oynamağı bacarır. Aston Villa'nın oyuna baxanda belə hiss eləmirəm, yəni. Aston Villa da bəzən bəlkə biraz qazı basır, amma yəni yenə top klublara gəlib çatanda Aston Villa müdafiə meyilli və yaxud da ki Atletico'ya bənzər oyun oynayır. Ona ikinci şans vermək olardı, nə mənada? Çünki ən azından özünü bir balaca təsdiqləmişdi. Amma Jose Mourinho məsələsinə gələndə mən belə düşünürəm ki, mənə də görə, yəni Jose Mourinho futbol tarixinin ən dahi məşqçilərdən biridir. Burada heç bir şübhə ola bilməz. Amma bir şey var ki, Mourinho'nun o bildiyi və başa düşdüyü futbol 10 il bundan əvvəldə qalıb. Yəni hal-hazır ki, müasir futbol geridə qoyub onu. Məsəl üçün də özü də demişdi ki, mən indiki futbolçular biraz anlaya bilmirəm. Belə söhbətlər danışmışdı. Plus Benfica'da Çempionlar Liqasından çıxarda bilmədi. O cür heyətlə. Fenerbahçe'də alınmadı. Amma bax mən Romadan işdən çıxartdılar, Tottenham'dan işdən çıxartdılar. Yəni bu qədər şeylər yarandığına görə bax deyirsən ki, nəsə baş verib də, yəni hiss olunur ki, bu əvvəlki Mourinho deyil. Sən onu deyəndə mən bu klubları başladım düşünməyə. Benfica və Fenerbahçe məşqçiyə hər sənə şəraiti vermir. Şeyə çıxmaq başqa, Çempionlar Liqasına çıxdı, deyək ki də, sonra qrupdan çıxa bilmədi də, yanılmıramsa. Yox, play-off'a düşdü də. Play-off'a düşdülər. Onda Real uduzdular da play-off'da. Yəni demək istəyirəm ki, uduzduğun komanda Real Madriddir. Amma iş olsun, bu illəri oynamır, o da var. Məsələn, Fenerbahçenin özündə bunun tələb elədiyi oyunçular var idi, hücumda, yarım müdafiədə. O tələbləri doğrulmur. Yəni Mourinho'nun tələbləri aşağı tələblərdir. Yox, aydın məsələ. Orada daha sonra ondan nəticə gözləyən, ondan məsəl üçün ayrıldılar ondan, digər məşqçiyə onun istədiyi oyunçuları verdilər. Tottenham özü deyək ki, sən Mourinho danlayırsan, Kane özü Tottenham'da parlaya bilmirdi, getdi başqa komandalarda necə parladı. Yəni Tottenham azarkeşləri inciməsin. Tottenham da yəni o şey deyil ki, Manchester bəlkə bir balaca bir qara şey ola bilər, lent ola bilər onun. Manchester'da şans vermədilər də. Manchester'da 2 il işlədi demək olar ki, Manchester mövzusunda gələcək. Manchester'ın da durumunda, yəni Manchester ondan sonra Solskjaer gəldi.
Solskjaer. Hmm. O gəldi, yəni o da ikinciliklə. Yo, Louis van Gaal gəlmişdi. Yo, yəni demək istəyirəm Louis van ki, Gaal sonrakı gəlmişdi. nəticələrinə görə demək istəyirəm də. Van Gaalda da alınmadı, Solskjaerdə də alınmadı. Ten Hag yəni başqa cür gözləyirdilər. Yəni Manchester özü də bir balaca özünə reform eləməlidir. Yəni şeylə Mourinho ilə dəyişəsi klub deyil. Manchester özü dəyişməli idi. Dedim odur ki, bəlkə Realda biz şahid ola bilərik ki, Mourinho ideologiyası ölməyib və nəsə eləyə bilər. Bu sən nəyə oxşayır? Sən sonra Real verər ona transferləri. mən bu nəyə bənzədim? O Last Dance var ya, o Michael Jordan. Mən elə gəlir ki, bu Mourinho'nun Real'dakı dönəmi onun üçün Last Dance-dir. Yəni 3 sezon işləyəcək, maksimumunu göstərməlidir. Əlbəttə risklər var. Nə mənada riskdir? Böyük klublar çalışırlar ki, elə bir məqsəd gətirsin ki, o garantiya versin ki, biz nəsə qazanacağıq. Sadəcə o Florentino Perez'in Mourinho seçiminin əsas səbəbi isə komandanı, heyəti, oyunçuları bir komanda, ailə bir vəziyyətinə gətirmək. Çünki bu son vəziyyətləri götürsə, yəni o oyunla davam elədi, bu oyunla davam elədi. Mourinho gəlib orada arası bir qayda-qanun yaradacaq. Mourinho'nun çılğın oyunçularla təcrübəsi var. Mourinho həm də lider kimi gəlir. Lider kimi gəlir və bunu da qeyd eləyək. Yadındadırsa, biz bunu keçənlər danışanda Xabi Alonso barədə. Xabi Alonsoya o necə deyirlər, etimadı vermədilər, ümidləri vermədilər. Xabi Alonso demişdi ki, mən Zubimendini alın, almadılar. Amma Mourinho gələn kimi idi ki, mənə onu alın, bunu alın, bunu alın. Barmağını kimə qoydusa aldılar. Yan Diomandeni istədi, 125 milyon verdilər ona. Fiksir onu da. 125 milyon verdilər, ümumi 140 milyona gəlib çıxır. Plus onun maaşı da, yəni Mourinho'nun nüfuzu, məqsədi nüfuzu budur. Məqsədi gəlir, deyir ki, mənə filan oyuncuları almalısan. O da ki, baş üstə. Məşqçi gələndə məşqçi də qabağında bir planını göstərir ki, mən bu oyunçu buna görə lazımdır. Bu oyunçunu buna görə alıram və ona görə də alırlar. Mən Real'ın bax bu transfer siyasətinə də toxunmaq istəyirəm. Yəni mövzumuz elə transferlərdir. Real'ın başlıca belə deyək də, ən belə vacib olan nöqtəsi pivot mövqeyidir ki, hansı ki biz bu barədə çox danışmışdıq ki, Toni Kroos'un yerini dolduran bir kəs yoxdur. Və hər dəfə ora kimsə gətirirlər, baxırlar, aha, Tchouaméni də alınmadı, ardından çəkdilər, 8 nömrə kimi oynatdılar. O da bir balaca istədiyi kimi effekti vermədi. Sən bu dəfə Bernardo ola bilərəm. İndi Rodri gəlməli idi əslində. Rodriyə 57 milyon təklif eləmişdilər. Manchester City dedi ki, bir qədər gözləyəlim. Bəlkə biraz yavaşlayaq. Yox, yəni gözləyək o mənada ki, biraz bizə vaxt verin, bəlkə başqa bir təkliflər də gəldi. Real ki, okey. Yəni gözləyək. Və burada Barcelona ortaya girdi. Rodri məsələsi getdi işin dalıycan və indi hal-hazırda belə deyim, Yan Diamande'dən sonra demək olar ki, mən də son oxuduqlarım odur ki, demək olar ki, bağlayıb. Necə deyirlər, bu yay kampaniyasını bağlayıb, transfer kampaniyasını, bu heyətində qalacaq. Plus Kamavinga da getməli idi, getmədi. Yəni Tchouaménis var, Kamavingası var, Valverde var, Arda Güler, Bernardo Silva və Bellingham. Yəni hətta artıq çox adam var orta xəttdə. Plus da Rodri gəlsə, gəlib mütləq kimsə getməlidir. Elə bir şey də baş vermədi. Və indi Yan Diamande mövzusuna gələcək. Yəni hamı şok yaradı ki, necə ola bilər? 125 milyon verilib. Biz bir qədər bundan əvvəl danışdıq bu barədə. Əslində Yan Diamande'nin 125 milyon olması burada qeyri-adi bir şey yoxdur. Birincisi, sən də demişdin ki, iqtisadiyyatın futbola birbaşa təsiri var. Yəni bu iqtisadiyyatla bağlı olan bir məsələdir. Birincisi, futbol klubları həddindən artıq böyük məbləğdə pullar qazanırlar. Klubların qazancları artıb, maaşlar artıb, futbolçuların maaşı artıb, reklam kontraktlarının böyüyüb, yəni qiymətlər çox artıb. Oyuna gələn, yəni biletlər, yəni maç biletlərinin qiymətləri qalxıb və belə olan halda aydın məsələdir ki, transferlərinin qiyməti qalxmalıdır. Yəni 40 milyon, 50 milyona sən məsəl üçün 10 il, 15 il bundan əvvəl kimsə ala bilərdin də. Amma indi 40 milyona sən uzaq başı hardansa nə bilim, Dinamo Zagrebdən hansı bir potensiallı bir oyunçu ala bilərsən 40 milyona, misal üçün. 40 milyon Dinamo Zagreb'dən potensiallı oyuncu yoxdur. Misal üçün dedim. Səncə çox misal da, yəni olsun lap nə bilim,
hardan deyək, Bayer Leverkusen'dən, nə bilim, nəsə belə bir şey, Bolognadan, nə bilim, Atalantadan Yəni 40 milyon məsəl üçün kimi salıb. Goretzka ilə müqaviləni bitirməsəydi Bavariya, Goretzka ya sən əgər gənclərdən söhbət edirsənsə, hə, gənclər bir balaca qiyməti artıqdır, bahadır. Hətta yəni Potensiallı bu gənclər. sözümün canı odur ki, burada iqtisadiyyat məsələsi də var. Yəni klublar çox qazanırsa, aydın məsələdir ki, öz yaxşı oyunçusunu ucuz qiymətə buraxmayacaq. Çünki o komanda saxlayan da elə o necə deyirlər, qazanclar da gəlirlərdir və həmin futbolçular da, yəni qiymətləndirdikləri futbolçular da o təsir yaradır. Yəni o qazancı gətirən futbolçular var. Məsəl üçün əgər bir klub öz ən yaxşı oyunçularını buraxsa, aydın məsələdir ki, nəticələr aşağı gedəcək, oyuna gələnlər də az olacaq, biletlərin qiyməti aşağı düşəcək. Hə, o başa düşür bu ki, məsələlər də var. Bu investisiyadır. Klub başa düşür ki, bu bir investisiyadır, qazancına investisiyadır. Yəni indiyənə ki, məsələn, klub deyək ki də bir X məbləğ qazanırsa, bu 120 milyon, 140 milyonu xərcləyir ki, bu X məbləği qazanmaqda heç olmasa davam eləsin minimuma. Yəni onun iqtisadi planı odur ki, onu 2x eləsin, 3x eləsin, qaldırsın. Yəni Leipzig klubunu elə bilməyin ki, məsələn, kənd klubudur, nə bilim, məhəllə klubudur. Leipzigin illik qazancı 370 milyondur. Yəni normalda keçən sezon 24-25 sezonunda 450 milyon qazancı olub. Yəni belə bir klub əlbəttə ki, öz ən yaxşı oyunçularından birini 60 milyona sata bilməz. Çünki bilir ki, tələbat var. Sən 125 milyon verməyəcəksən, PSG gələcək 110 milyon verəcək. Upamecano Bavariyaya neçəyə satdılar onlar? Upamecano çoxdan satmışlar. 60 milyon isə belə 60 milyon, 70 milyon idi belə. Biraz da orada belə bir mövzu var. Bu danışırıq, başa düşürəm Leipzigin tərəfini, başa düşürəm Realın iqtisadi tələblərini, amma məsələn bu yaxınlarda Vincent Kompany da müsahibəsində onu demişdi ki, deyir İngiltərə liqası çox baxımlı liqadır. Çünki orada çoxlu böyük pullar var və hər kəs istədiyi transferləri eləyə bilir. Yəni yetişməyə bir qərar qalsın, istədiyin transferləri eləyə bilirsən. Büdcə var orada. Əlbəttə. Bir çox klublarda var o büdcə. Yəni bir klubda deyil o. Və dediyim odur ki, məsələn, liqadan da çox şey asılıdır. Almaniya liqasında, yəni bəlkə də Leipzig özü də başa düşürdü ki, Yan Diomandeni Almaniyada heç kəs 140 milyon sıraya bilməyəcək. Yəni o sırmaq nəyə görə deyirəm? Çünki pulun var verirsən o şeyə bənzir də. Yəni sənin hər hansı bir gördüyün bir oyunçunun risk böyüdür də. Yəni İngiltərə və yaxud da ki İspaniya liqasında ələxüsus Real Madrid kimi klublar Barcelona kimi klublarda. Realın pulu vardı ya, o riski gedir. O riski gəlir. İtaliyada sən onu məsəl üçün o qiymətə sata bilmərsən. İndi bu dəqiqə sata bilmərsən. Yəni o transfer alınması da, baş tutması da bu Real üçün böyük bir tragediya olmayacaq ki, biz nə ediyor? Bədbəxt olduq da, 140 milyon verdik, heç nə də alınmadı. Belə bir şey olmayacaq. Sadəcə olaraq yəni yaş məsələsi var, 19 yaşı var. Yəni Yan Diomandinin o yaxşı məqamdır bax. Arxasında, yəni bu qiymətin arxasında nə dayanır? Ehtimal dayanır. Ehtimal dayanır ki, ehtimal var ki, Realda Yan Diomande böyük bir futbolçuya çevrilə bilər. Doğrudan da belə necə deyirlər, Galyador ola bilər. Misal üçün. Amma mən düşünürəm ki, bax indiki dövrdə yaş da bax çox vacib amildir. Potensialı olan bir çox gənc oyunçuya yüksək qiymət verilir. Çünki sən məsələn düşünürsən ki, bunun inkişaf sən artıq elə bir ki, xam mal götürürsən, xəmirini özün yoğuracaqsan da bu adamın. Bu sən Diamandedən istədiyin futbolçunu formalaşdıra bilərsən. Onun artıq inkişafının düzdür, bioloji olaraq pik nöqtəsidir, amma inkişaf gedir də. Sən istədiyin sürətini istəyirsən artırmaq, sürəti artıra bilərsən, dözümlüyünü artıra bilərsən. Sən o oyuncudan istədiyin atleti formalaşdıra bilərsən. Bir də var ki, məsələn sən 30-35 yaşında artıq bir oturmuş futbolu olan bir oyuncu alırsan, sən bunu 2-3 ilin içində dəyişən deyilsən. Bunun bir sxemi var. Hətta 30-32 yaşı varsa oyuncunun, biz o çəkişdən qabaq Rodri ilə müqayisə elədik. Yəni Diamanda'ya 140 milyon verilir. Niyə görə Rodri'yə aşağı qiymət verilir də. Yaş elədi ki, sən onu oyuncunu alandan sonra bir 2 il sonra, 3 il sonra transfer pəncərəsindən çıxardanda, satışa çıxardanda oyuncuya artıq yüksək tələb eləyə bilmirsən, qiymət tələb eləyə bilmirsən. Bu artıq futbolun yeni reallığıdır da. Yəni 100 milyondan yaxşı futbolçular yaxşı qiymətə satılmalıdır. Və yaxşı qiymət də 100 milyonun üzərində olan bir qiymətdir. Yəni biz burada nə isə dəyişənmərik. Hə, bir qanun qoyaq ki, yox. Falan oyuncuya 70 milyon verməlisən ya da satmalısan. Belə bir şey yoxdur. Yəni komanda öz ən yaxşı oyuncusunu ucuz qiymətə satmaq istəmir. Bu aydın məsələdir. Plus da ki, alan klub da anlayır ki, mən
125 milyon verirəm, deməli mənim də bir ümidlərim var, mənim də bir prinsiplərim var və bunun da qarşılığını görəcəm yaxın zamanda. Tamam. Və Real da bunun arxasında gedib. Və ümumi belə baxanda, yəni Real əslində güclənib, amma mən belə deyərdim, güclənmə sürət baxımından. Yəni heyətə sürət gəlib. Bernardo Silva düşüncə barədə sürətlidir. Düşüncədir, hə. Yan Diomande özü sürətli oyunçudur. Yəni Bundesliqanın ən sürətli oyunçularından biridir. 36 kilometr qaçışı var, nəsə belə bir statistika görmüşdüm. Driblingi ən yüksək dribling olan Yan Diomande idi. Yəni ən sürətli olan, ən driblingi olan oyunçulardan biridir. Hal-hazır dünyada. Və belə bir futbolçu sağ cinahda, yəni düzülüş təqribi belə olmalıdır. Yəni mən bildiyim qədərilə Mourinho Mbappé-ni nominal 9 nömrə kimi istifadə eləyəcək. Solda Vinicius, sağda da ki Diomande və 10 nömrə kimi də bildiyim qədərilə yox, yəni bu dəqiq məsələdir ki, Bellingham olacaq 10 nömrə və onun gerisində Bernardo Silva və deməli ya Tchouaméni olacaq, ya da ki Arda Güler, ikisindən biri. Və belə bir düzülüşdə mən deyərdim ki, çox-çox böyük bir fərqli bir oyun görəcək Realdan. Yəni mən %100 demirəm, yəni Çempionlar Liqasını udacaq, yox, bəlkə də uda bilmədi. Amma La Ligada çox güclü bir rəqabət görəcək. Yəni son 2 ildə demək olar ki, rəqabət yox idi. Yəni bu yəni Real Madrid fanatları düşünməsinlər ki, ayda biz bədbəxt olduq, buna pul qədər pul verdik, alınmayacaq. Yox, alınmasa da Real üçün tragediya. Amma alınsa bu çox fantastik bir şey ola bilər. Və bu da böyük bir riskdir əslində. Keçəksən Barcelonaya. Hə, Barcelona bayaq Rodri'dən danışdıq. Rodri'dən danışdıq. Mən əslində gözləmirəm. Barcelona'da bu ikinci dəfə deyəsən belə hijack eləməyir. İngiliscə ona hijack deyirlər. Rodri söhbəti arasında gedir, Rodri'ni qapdı da. Gordon söhbəti də Bavariya ilə gedirdi, onu da oradan qapdı. Mən düzünsəm gözləmirdim, yəni Rodri transferini eləyəcəklər, amma hələ ki baş tutmayıb, çünki danışıqlar gedir. Mən 2-3 gün bunu əvvəl oxudum ki, biz artıq hamı razılığa gəlib, belə mən deyim sabahsı gün müqaviləni bağlayacaqlar Barcelona'da da, necə deyirlər. Amma heç bir şey baş vermir elə. Sonradan oxudum ki, yox, yəni 70 milyon istəyir. Barcelona 45 milyon təklif edib, plus 15 milyon da bonus. Manchester City 70 milyon minimum. Və bir ay qədər qaldırdı 55 milyon. Deyirlər ki, yox, 55 milyon yox, 70. Bir qəpik də az yox. Belə söhbətlər gedir. Bax burada mən belə deyərdim də. Yəni indiki rəqəmlərə baxanda, yəni Rodri də sıradan bir futbolçu deyil. Yəni Rodri dünya çempionu, Avropa çempionu, qızıl topun qalibi olub. Premier Liqanın ən yaxşı oyunçulardan biri seçilib. Dünyanın ən yaxşı 8 nömrələrdən biridir. Yəni sən buna 55 milyon verməklə nə deməksən? Nə deməksən ki, biz ağıllıyıq, siz axmaqsınız. Yəni belə olmur da. Hər bir şeyin öz qiyməti var. Yəni sən gəl deyəməsən ki, mənə verin, yox vermirəm, satmıram. Yaxşı, gözləyim gələn ilgələri, baxarıq, görək nə edirik. Mənim yadıma Barcelona'nın Bavariyadan Lewandowski alması yadıma düşdü. Onda da hər şey danışılmışdı. Onu da qeyd edelim ki, Lewandowski'nin agenti Zahavi idi və çox belə konfliktli agentdir. Alaba'nın da Real'a keçidində, Lewandowski'nin də keçidində belə bir xoşdil konflikt yaratsın, düşmən eləsin klubu fanatlarla. Belə rahatlıqla desinə ki, get də biz fanatlarımızı itirməkdənsə bunu buraxaq. Belə konfliktlər yaratmaq xoşlayır. Ortada belə bir mövzu yaranmışdı. Barcelona az qala 25-30 milyon pul təklif edirdi Lewandowski. Bavariyanın təklifi 60-70 milyon idi. 70-75 milyon. Axırda 40 milyona razılaşdılar, nəsə belə bir şey. Orada sən tərəflər sosial şəbəkədə fanatların bir mövqeyi var da. Barcelona fanatları qayıdırlar ki, sən bu qiymət niyə tələb edirsən? İmkan ver oyunçu çıxsın, getsin də. Polyak azarkeşlər ümumiyyətlə tökülmüşlər Bavariyanın üstünə. Az qala Bavariyanı belə antagonist eləmişdilər. Bavariyanın azarkeşləri isə üzünü tutmuşdu Barcelona'ya və Barcelona'da keçənəkən. Bu oyuncu ki, ötən mövsümün bombardiri, nə bilim Müller rekordunu qırmış oyuncu, 2-3 mövsümdə belə oyun göstərir. Buna necə 30 milyon pul vermək olar axı? Yəni axırda elə olur ki, bu 25-30 deyir, bu 70 deyir, bu sonra qaldırır
35-40-a, bu deyir yox, aşağısı ancaq 60-a, gəlib 45-də 40-da razılaşırlar da. Yəni Hə. bu transfer tərzi belədir. Hə, hə. Eyni şey də məsəl üçün indi Rodri ilə bağlıdır. Deyək ki, Yox, təklif edirsən. Rodri ilə bağlı onu deyə bilərəm ki, bu hardasa avqustun 31-nə qədər gedəcək bu söhbətlər. Yəni ki, gəlir, gəlmir, artıq danışırlar da, ora getdi, bu bura getdi, nə oldu da, o belədir, bu belədir. Mən belə görürəm ki, Sən deyim, ulduz futbolçuların ətrafında belə söhbətlər klubun xeyrinədir ya. Əlbəttə, Hamısı PR-dır. Futbolçunun özünə də xeyir. Məsələn, Olisen ilə bağlı Real 2-3 ay danışır ki, biz Oliseni alırıq. Bəlkə də Instagram izləyicilərə nə qədər qalxır. İndi Olisen çox məşhurlaşdı həmin söhbətdən sonra. Eyni də məsələn bu söhbət gedir ki, məsələn Rodri gələcək yoxsa gəlməyəcək. Mən belə düşünürəm ki, gəlmə ehtimalı yüksəkdir. Sadəcə olaraq bir məsələ var. Ferran Torres satılmalıdır. Ferran Torres satılmalıdır və ondan gələn gəliri həmin transferi yönəltməlidirlər. Çünki belə görürəm ki, yəni Barselona çox kredi plus Camp Nou-nu da təzədən remont elədilər. Damı təzədən uçub, nə olub, su buraxır, təzədən söküblər o damı. Təzə 2 ildir o damı tikiblər. 2 ildir. Pis qədər qonşuya sızırdı. Yəni heç olmasa bu silikonlu zadı yaxşı vurardı. Konkret dam uçur, təzədən söküblər o damı. Dam yoxdur. Təzədən dam tikirlər. Yəni bunu mən heç başa düşəmirəm də. Barselona da bu rəhbərlik, nə bilim. Yəni Reala baxırsan ki, o 100% nəsə yeyinti var, nəsə o mümkün deyil. Olan məşhurda nəsə olmasın. Barselona Reala baxırsan o dəqiqə tikdilər stadion. Nə bilim baxırsan hansı kluba görsən o dəqiqə tikdilər. Özü Realın məsələn stadionu Tottenham tikdi. Quruluş da çox Atletico Madrid, çətin quruluşlu stadiondur. Yəni onun Jose Calderon'u çıxdılar, getdilər Metropolitano, nə boyda stadion tikdilər. Bunlar 3 ildir bir dənə damı belə üstünü örtə bilmirlər. Nou Camp'ın damını örtə bilmirlər. Burada bu Azərbaycanda dam örtükləri ilə məşğul olan şirkətlər özümüzü tutdular. Burada sizin reklamınız ola bilərdi. Göndərə bilərsiniz Barselona. Burada sizin reklamınız ola bilərdi. Bəli. Yəni deməyim odur ki, Barselona bax bu problemlər həmişə var. Bax bu nəsə bu həll eləməlidirlər, eləyə bilmirlər. Bunu düzəltməlidirlər, düzəldə bilmirlər. Bax indi eynilə həmin məsələ. Siz Rodri'ni istəyirsiniz, amma cibinizdə 45 milyon pul var. Sən 45 milyon pulla gəlmisən desən ki, mənə 70 milyonluq, 80 milyonluq oyuncusunu verin. Onlar ki biz satmırıq. Çünki bizim özümüzə də lazım ola bilər. Əgər almaq istəyirsinizsə 70 milyon. İndi problem nədir? Yəni onu satmalıdılar. Yəni Ferran Torres satmalıdır, ya Casadonu satmalıdılar. Araujo'nu da satdılar. Və ümumi belə götürəndə, yəni Rodri'nin gəlməməsi Barselona üçün tragediya olmamalıdır ki, yəni o ayda Rodri'siz qaldıq, biz necə yaşayacağıq, nə edəcəyik? Başımızı haranın daşını salacağıq. Yəni necə yaşayaq bundan sonra? Bax belə bir şey olmamalıdır əslində. Çünki Rodri olmadan da yaşamaq mümkündür. Yəni Pedri var, Gavi var. Rodri yox idi, günəş çıxmırdı. Ayso, yəni Rodri'siz də oynamaq olar, mümkündür. Sadəcə olaraq məsələ nədir? Bunun o idman tərəfi var ki, məsəl üçün məqsəd Çempionlar Liqasının qalibi olmaqdır və bunun üçün də maksimum dərəcədə imkanlardan istifadə etməli ki, Rodri gəlməlidir, Alvarez gəlməlidir, kim gəlməlidir, belə gəlməlidir, o gəlməlidir. Amma sən belə bir o necə deyirlər, astronomik arzular yaradırsansa, heç olmasa onun da bir əsası olmalıdır da. Yəni sən o qədər büdcə ilə Alvarezə nə bilim 120 milyon, 150 milyon verəcəksənsə, nə bilim buna Rodri'yə bir 70 milyon, sənin üçün büdcən olmalıdır, borcun içindəsən. Yəni belə bir məsələlər də var. Amma ümumi götürəndə mən Barselonanın vəziyyətini heç də belə bədbəxt vəziyyəti saymıram. Heyət baxımından yaxşıdır. Bəli, Frenkie de Jong zədələnib, 6 ay, 5 ay olmayacaq. Rafinha da zədəyə meyillidir. Nominal 9 nömrə yoxdur. Deyirlər müdafiə çalınmalıdır. Erik Garcia ilə kompensasiya eləmək olar. Akademiyadan Cortez gəlib, o da kompensasiya eləyə bilər. Hücumda Hamza Abdelkarim var. Onu da baxdım, pis oynamır, yaxşı oynayır. Bisi bunu alıblar, Brüggedən alıblar, hardan alıblar. O da yaxşıdır. Yəni gənc oyunçular var. Yəni şans vermək lazımdır. Nəsə ola bilər. Əsas odur ki, o komandanın o necə deyirlər, nüvəsi var da. Yəni Pedri'si var, Gavi'si var, Yamal var. Olmo, Fermin prime dövrünün yaşayır. Tamam, görək də nə. Yəni Rodri olmadan da nəsə eləmək olar. Mən belə düşünürəm ki, Rodri gələ bilər.
Amma gəlməsə də Barselona uğurlu olmalıdır bu sezon. Ən azı La Ligada uğurlu Ötən olmalıdır. mövsümki oyununu təkrarlasa Barselona, Hı -hı. ötən mövsümki oyununu təkrarlaya bilsə, Barselona yəni biraz səhvlərindən təkrarlasa, yenə bax eyni uğuru və ya da ki bir balca artığını təkrarlaya bilər. Sizə Julian Alvarez'dən danışırdılar. Bütün yayı Julian Alvarez gəlir, gəlmir, gəlir, gəlmir. Mənə görə Julian Alvarez Barcelona oyuna uyğun bir oyunçu deyil. Tam biraz belə Premier Liga stilində oyunçudur bu adam. Niyə ki? Nə bilim mən sən o qısa paslar, belə şeyləri məsələn Argentina millisində əsas heyətə düşmürdü demək olar ki. Zamendən girib oynayırdı. Əsas heyətdə Lautaro oynayırdı. Sonra da Simeone'ni dəyişdi. Flick də biraz tək qısa paslarla oynayan şey deyil də, məşqçi deyil. Yəni Flickə də bəzən lazım olur ki, belə hücuma meyil, belə sürətli qoşulan oyunçu olsun. Rafinha məsələn sürətli qaçdı, Alvarez sürətli qaçdı, qapı qarşısına kəsmə vurdu Alvarez. Alvarez bir sənə Lazım olan momentdə lazım olan yerdə olmağı bacaran oyunçudur Alvarez. Julian Alvarez məhz o əks hücumlarda özünü göstərən oyunçudur. Top gəlsin, at qabağa mən qaçacağam, keçəcəm müdafiəçi. Bax belə bir oyunçudur. Amma bir də var ki, məsəl üçün gəlir. Sən topa dominasiya edirsən, durmadan 70% topa dominasiya edirsən, sən sağ-sol topu Julian Alvarez cərimə meydançasının bayırında yaxşı oynayan hücumçudur. Daxilində oynayan yaxşı oyunçu elə də özünü göstərmir. Barcelona isə lazım ki, cərimə meydançasının içində yaxşı olsun. Lewandowski kimi. Qaldırsın, kəllə ilə vursun, nə bilim mübarizələrdə yaxşı olsun. Alvarez isə gəlsin kənardan pas versin, fırlatsın 9-luğa. Bax belə tipli oyunçudur. Görək nə olacaq? Yəni Flick müəllimlər keçir. Bu sezon Barcelonadan güclü mübarizə gözləyirəm əslində və buradan Barcelona fanatlarına da Fuada da salam göndərirəm. Yaxşı olmalıdır. Ayrı seçkilik. Hə. Əhmədə də salam göndər. Əhməd ayrı seçkilikdir. Əhməd özümüzünkidir. Fudu da indi özümüzünkidir. Demək istəyirəm ona bu Real əslində demədik, azarkeşlərində salamzad göndərmədik. Ürəyinizi sıxmayın. Yaxşı rəqabət. Mən əksinə İspaniya liqasından məsələn yaxşı rəqabət gözləyirəm. Mən elə istəyirəm ki, minimum 2 dəfə liqada qarşılaşmalarda, sonra kuboklarda qarşılaşmalar bu El Klasikolar olsun. Çox maraqlı El Klasikolar olsun. Bir dəfə biri, bir dəfə digər utsun. Məyus olun hər biriniz bir dəfə, eybi yox. Yəni bir dəfə Barcelona məyus olsun, bir dəfə No Camp'dakı deyirlər, Klasiko gələndə 10 xal fərq atmasın da Barcelona ki, çempion olur bizə. Mən istəyirəm ki, belə hər dəfə kimin qalib gələcəyini bilməyəsən, maraqlı bir futbol olsun. Keçək İngiltərəyə. İngiltərədə maraqlı hadisələr baş verib. Ən çox da Tottenham, bizim tanıdığımız Roberto De Zerbi. Roberto De Zerbi konkret neyi var? O futbol menecer oynayır da, real həyatda da, başarırsan. Özü heyəti yığır. Bir var o fut oynayır da, FIFA'dan fut var. Aysa, elə bir oyun yaradıb özü üçün. İstədiyi oyunçuları gətirir. Tonali gətirib, sonra Mateus Fernandesi gətirib, sonra kim gətirib? Van Heyken. Van Heyken əsl Bavariyalı oyunçudur da. Yəni çox istəyirdim ki, Bavariyada olsun. Mickey Van de Ven'i saxladı. Sonra Robertsonu gətirdi, azad agent kimi. Senesi, o da yaxşı müdafiəçidir. Düzündə hücuma da əlavələr olacaq. Yəni bu sezon mən deyərəm ki, Tottenham sürpriz eləməlidir. Düzdür, Premier Liqanı udmayacaq, amma mənə görə top 5-likdə Çempionlar Liqasına düşməlidir. 3-lükdə də 4-lükdə də yer tutacaq. Deyir o şeydədir. Rus dilində filmin adı belədir. Zalechna Novbrigi. Deyir ki, belə deyir, nə deyir aşağılardadır, nə də üstdədir. Belə ortalama bir şeydir. Deyir Tottenham kimi. Tottenham yəni nə eləsə də yəni ortalardır da Tottenham. Bir vaxtlar yaxşı idi. Yəni ikinci yer tutmuşdu yadımdadır bir dəfə. Çempionlar Liqasının həmişə düşürdü. Çempionlar Liqasının finalını gördü. Yəni top 6-lıq komandası idi. Sonradan birdən-birə düşdü aşağı və həmin o yerə də qayıtmaq istəyir. De Zerbi məncə bunu bacaracaq. De Zerbi çox belə necə deyim, Guardiola. O məşqçidən istəyirəm ki, yaxşı nəticə görürsün. Guardiola tipli parlaması lazımdır. Guardiola tipli məşqçidir. Yəni fanatik yanaşması var oyuna. Madison danışırdı, James Madison danışırdı. Sezonun sonu idi. Hamı ruhdan düşüb. Məşqlərdə heç kim normal məşq eləmir. Komanda uzanda heç kim vecinə deyil. Yəni çoxları danışır, biz çıxıb getmək istəyir, nə bilim, nə belə söhbətlər gedirdi.
Dezerbi gəldi, hamını belə enerjilədi, belə də motivasiya elədi. Biz alınacaq, inanmalıyıq, belə elə. Bizim ən yaxşı oyunlarımızdan highlightslar düzəldib bizə göstərirdi, belə elə. Və biz də necə deyirlər, o ruhlandıq. Yəni onun fanatizmini gördük. Biz özümüz də necə deyirlər, istədik ki, ona dəstək olaq. Bax, məşqçi təsiri var budur. Bax, budur məşqçi olmaq. Əsl məşqçi Dezerbi kimi olur. Ölü komandanı diriltdi. Ölmüş yox idi Tottenham. Demək olar ki, gedirdi də Championship-ə. Gəldi, komanda dirildi sanki, ruhlandırdı. Və hal-hazırda mən deyərəm ki, orta xəttdə Tonali, Mateus Fernandes və Bentancur, irəlidə 10 nömrə kimi Xavi Simons plus solda Matis deyil, bizim tanıdığımız Matis deyil, Bavariyadan gedib. O da orada batırdı yazıq. Var, Məhəmməd Kuddus var. İndi bir dənə də hücumçu almalıdılar. Yəni deyərdim ki, bax bu sezon Tottenhamdan çox gözləyirəm. Yəni güclü bir sezon gözləyirəm. Və düşünürəm ki, Çempionlar Liqasına düşməlidir. Keçək Manchester United-ə. Sən yadındasa biz paylaşdıq TikTokda çox təqlidlər gəldi ki, biz sizinlə danışırız 5 ildən öncə. Mənim yaxın dostum var. Manchester United fanatıdır. 5 il nədir? Deyirəm ki, 5 il olmalıdır da. Yəni hal-hazırki vəziyyət bunu tələb edir ki, 5 ildən sonra çempion ola bilər. Niyə görə? Bunun bir neçə səbəbi var. Birinci səbəb odur ki, bu yeni rəhbərlik Ineos, yəni Redcliffe-in kompaniyası klubu yönədir də, yəni idarə eləyir. Yəni Glazerlər o hissəni satıblar 20%. Deyirlər ki, idman tərəfini də sizə veririk. Transferlər, məşqçi dəyişikliyi, akademiya, hər şey sizdədir. Biz öz faizimizi götürürük, siz özünüz bilərsiniz, nə hiss eləyin. Ineos'dakı deməli yeni stadion tikir. Yəni artıq torpağı da alıblar, hardasa bir 5 ilə o nə deyirlər, ərsəyə gəlməlidir də, o stadion tikməlidirlər. Və demək olar ki, o limit qoyublar, o pul xərclərinə də, yəni transferlərə limit qoyublar ki, bu qədər xərcləyəcək. Ondan artıq xərcləməyəcək çünki bizim stadionumuz var. Stadion tikməliyik. Old Traffordda pis gündə də kanka. Bir dəfə video çıxıb qarşıma. Yəni su axır, şəlalə axır, nə bilim, deyirlər siçanlar, zatlar var. O pis gündə də. Remonta yaramır hə, yəni Old Trafford. Remonta geri söksünlər. Söküb təzədən tikəsən. Hələ belə bir şey olmalıdır. Ondan sonra deyirlər təzəsini tikək, burada oynayaq bir müddət, 5-6 il. Keçə gedə. Necə ki, Highbury-dan getmədilər, Emirates-ə, Arsenal. Manchester United elə bir şey eləmək istəyir. Və belə bir vəziyyətdə böyük transferlər görmədik. Yəni aydın məsələdir ki, yəni bu qanundur da. Yəni əgər sən transfer bazarında aktivsənsə, uğurlusansa, aydın məsələdir ki, çempionatda da sən ən yaxşılardan olacaqsan. Bu qanundur. Bəli, yəni bir çox yaxşı oyunçular Manchester United keçmək istəmirlər bəlli məsələlərə görə, çünki bir balaca problemli heyət olub, məşqçi gedir, o gedir, bu gəlir. Və Redcliffe də düşündü ki, okey də, yəni Carrick qalsın, bacardı, fan baza onu qəbul elədi, futbolçular qəbul elədi. Qalsın görək nə olur. İkinci səbəb də ki, tam da olaraq inanmırlar Carrickə. Mən belə düşünürəm ki, çünki istər-istəməz pul xərcləyərik, alınmaz, bunu çıxardacaq, başqa məşqçini gətirəcək. O da dedi ki, özlərinə də inanmırlar biraz. Yox, xərcləyərik, oldu biz. Manchester United bütün bu periodları keçib, yəni bir neçə dəfə də başda Erik ten Hag'ı gətirdilər, istədiyi oyunçuları gətirdilər, alınmadı, çıxartdılar. Amorimi gətirdilər. İstədiyi oyunçuları gətirdilər, çıxartdılar. İndi təzədən Carrick eyni şey istəmirlər. Belə bu tərzdə getsin. Elə olsa bu səstavla oynasınlar. Görək nə olur. Belə vəziyyətdə də mən tam da əmin deyiləm ki, yəni bu həyətdən Premier Liqanı udmaq olar indiki vəziyyət. Çünki güclü Arsenal var. Liverpool güclənib. Chelsea-də Xabi Alonso-dan mən çox böyük bir şey gözləyirəm Chelsea-dən. Chelsea məncə düşməli Çempionlar Liqasına bu heyətlə. Ən azı. Plus Tottenham var, o da güclənib. Yəni Manchester City-də deyək ki, zəiflik yox, zəifləməyib. Yəni bu qədər güclü heyət olub, heyətdə klublar var və plus da ki Manchester United-da yəni rəqabət çox güclü olacaq. Plus müdafiə xətti zədəyə meyllidir. Nə bilim bunların zəif, deməli sol cinahı var. Rashford oynayacaq, kim oynayacaq bilinmir.
Yəni bir balaca o problemli heyətə görə mən deyirəm ki, bu illəri çox güman ki, çempion olmayacaq. Plus Çempionlar Liqasında oynayırlar. Yəni bu bir balaca inanılası bir şey deyil ki, bu illəri çempion olsunlar. Amma çox güman ki, çempion Aston Villa yaddan çıxdı. Aston Villa da var elə. Aston Villa güclüdür. Yəni rəqabət çox güclü olacaq bu sezon Premyer Liqada. Çox. Həmişəki kimi. Premyer Liqada həmişə yüksək rəqabət var. Maddi durum yaxşıdır klublarda. Yəni hələ sən Aston Villa dedin, Newcastle yəni yatırım eləyir. Eləyir amma bütün heyət getdi demək olar ki. İndi təzədən yığacaq da. Yəni təzədən yığmalıdır. Hə. Yəni sən adını çəkdiyin klublar artıq minimum qarşılarına minimum ölkə çempionluğu qoyurlar. Daha sonra hələ yəni onlar Çempionlar Liqasına düşməyə düşmürlər. Minimum ölkə çempionluğu qoyurlar. Ondan sonra ikincili, üçüncü digər klublar da var. Kuboklar da var. Onlar da qazanmaq hədəflərindədir. Onu etiraf eləmək lazımdır ki, İngiltərə liqasında qırğındır. Hər il qırğındır. Deyirsən Bundesliga-dan danışaq. Bundesliga-dan yəni Bayern Münhendən danışarıq. Çünki başqa kimdən danışa bilərik? Bayern Münhendə 2 dənə oyunçu transfer elədi. Biri Saybari'dir 55 milyona. Və biri də Nathaniel Brown. Saybari gələn kimi mən onun zədə xəbərini eşitdim. Gələn kimi zədələnmişdi. Dünya çempionatında zədələnmişdi o. Yəni Dünya çempionatında zədələnmişdi. Amma gözünüz aydın olsun. Yəni gəldi Hiroki Ito, gələn kimi yarım mövsüm zədələndi. Nə bilim gəldi Saybari, o da indi nə qədər çəkəcək onun zədəsi bilmirəm. Bir dadını çıxartmağa imkan vermir. Bayern Münhenə demək olar ki, böyük bir transferlərə də ehtiyac yoxdur. Sadəcə olaraq boşluqları, yəni rəhbərlik bir-iki dənə boş yeri var. O yerə dolduraq və biz əvvəlkindən daha yaxşı olacağıq. Məsələn, bax bu transferlərə görə məsələn Saybari çox necə deyirlər, geniş miqyasda oynayır da, belə çox funksional oyunçudur. Yəni Gnabry kimi də oynaya bilər, hücumçu kimi də oynaya bilər, winger kimi də oynaya bilər, mübarizələrdə yaxşıdır, pressingdə yaxşıdır, sürəti var, uzaqdan zərbələri var. Bax bu keyfiyyətdə. Bax hal-hazırki trend nədir? Futbolçu çox geniş miqyaslı olmalıdır, çox funksional olmalıdır. Bir də ki, mən istəyərdim ki, bu mövsüm görüm Bavariyada Musiala bax ötən mövsüm bütün mövsümü zədədən bərpa olunurdu. Sonra qaydanda da o deyildi. Mən istəyirəm bu yay fasiləsində Almaniyadan onsuz da ucuz da çıxdı bayra. Vaxtı çox oldu da onun bərpaya. Musiala özünü biraz bərpa eləsin və biz yeni mövsümdə köhnə Musialanı görək. Köhnə Musialanı təzələnib ki, Bavariyaya versək, Oliseni, yaxşı durumda olan Gnabry Diası, Saybarini, Ito məsəl üçün qayıdıb, onu da ayaq sümükləri qırılmışdı. Əvvəl çat var idi, yayəsə var, zədəsi var. Sonra sınığım oldu. Oliseni də saxladılar. Belə zədəsiz bu oyuncular verək. Hələ ötən mövsüm Musiala zədəli idi deyənə oynatdıq. Karl ortaya çıxdı. Karl artıq bilirlər, amma oynadıb çox vaxt verirlər. Karl ortaya çıxdı. İndi bir Karl da var. Görək Bavariya nə edir. Bu sezon Bavariyanın məqsədi ancaq Çempionlar Liqasıdır, mən belə düşünürəm. Çünki mənə elə gəlir ki, bu sezon son şansdır. Bu heyət üçün, yəni bir dənə də Zaxo. Mən məsəl üçün Kompaniyaya bu mövsüm son şans verməzdim. Mən Kompaniyaya yəni Çempionlar Liqasını qazanmasa belə Kompaniyanın o bayaqlar sən Dezerbidən danışanda dedin. Yox, son şansı yox, son şansı yox, onu demirəm. Yəni deyirəm ki, bu heyət üçün ölüb ki, son şansı ki Çempionlar. Sonra sən Oliseni alacaq aparacaqlar. Bəlkə bilmək olmaz da, bəlkə getdi Olisi. Bəlkə də Real gələn yay aldı. Bəlkə də qalmaq istəmədi. Bəlkə Luis Diaz da getmək istədi. Kane prime-ni keçə bilər. Məncə Olisi gəlib yenə düşə bilər, başa yarım finalda uduzsa, məsələn, gəlib yarım finalda finala çıxa bilməsə, Olisi getməz. Çünki bu klubla mən gələ bilirəm yarım finala. Az qala Astanasındayım da. Gedib burada bir o növbəti klubdan çıxmayacağam bilmirəm. Burada bir mərhələm qalıb finala keçməyə. Onda getməz. Ya yenə məsələn 8-də 1-də 4-də 1-də çıxsa, deyər ki, bu klubda mənim nə işim var ya? Yaxşı oynayırıq amma. Mən də gözləyirəm ki, yəni nəsə o sən necədir? O psixoloji olaraq artıq çətin olacağı heyətə. Çünki hər dəfə gəlirlər yarım final 4-də 1, yarım final 4-də 1. Əksinə, onlarda başqa bir motivasiya olur. Kompaniyada da bir başqa motivasiya var indi bu dəqiqə. Mən deyirdim də Bavariyada biraz onu sevir. Mən sadəcə ona görə başqa cür transferlər gözləyirdim. Mən bu yaxınlarda o xəbərləri oxudum da dedi ki, Eberl dedi ki, bizdə artıq işlər bitmişdir. Yəni transfer pəncərəsini bizim üçün bağlamaq olar. Baxsan ki, işlər bitmişdir nə deyirsən? Gnabry'nin zədələnsə sən cəmi 3 wingerin qalır.
biri məsəl üçün oyunu buraxmalı olsa, sən elə ikisi ilə dolanmalı olacaqsan. Yox, cavan oyunçular da var axı. Felipe Chavez'dir, sonra kimlərdir? Cavan və təcrübəsiz oyunçulardır. Yox, şans verməlidir. Çempionlar Liqasını qazanmaq Arixon, Ali İbrahimovic var. Baxma da indi o şans verilməsə də bəlkə özlərini göstərdi. Karl göstərdi özünü 17 yaşında. Bəlkə bunlar da göstərəcəklər. O da ola bilər. Niyə də olmasın? Yəni mən nə demək istəyirəm? Yəni psixoloji olaraq o necə o mental capacity deyilən bir şey vardır. Komandanın mental capacity-si zəifləyə də bilər. Yəni güclü komandadırsa, bəli, Çempionlar Liqasını qazanacaq. Yəni mən çox inanıram ki, qazana bilən potensialı var Bavariyanın hal-hazırki vəziyyətdə. Bir balaca sadəcə olaraq necə bəxt amili də olmalı deyirsən. Bəxt amili, bir balaca o sən məqamlar olur. Desən ki, burada bir dənə hakimdən düzgün qərar versin. Bayern özünün haqqını yeməsin. Belə şeylər baxmada indi güclü komanda çıxanda istər-istəməz bir balaca o tərəfə şey eləyəndə istər-istəməz şey olur da, həll olunur da. Yəni keçənlər gördük də. Bütün şübhəli məqamlar hamısı bir tərəfdə oldu. Hamısı getdi PSG tərəfə. Heç olmasa bunu 60-ın 40 elədi. Biz gördük yox, 90-ın 10-a getdi. Başa düşürsən. Belə olanda artıq alınmır. Çünki artıq sən xiyar əyri bitir. Aysa. Xoşum gəlir mən bu ifadələr. belə məsələlər də var, belə nüanslar da var. Çünki Çempionlar Liqasını udmaq üçün təkcə yaxşı oynamaq kifayət deyil. Bir balaca bəxtin də olmalıdır. Yəni bəxt amili çox vacibdir məncə belə anlarda. Yəni Bayern Münhen üçün də bax bu baxımdan deyirəm, komanda istər-istəməz yorulur. Yəni Olise getsə demək olar ki, komanda zəifləyir. Luis Diaz getsə zəifləyir. Məsəl üçün Luis Diaz Əl-Hilal tutalım maaş verirsə 70 milyon. Getməyəcək, gedəcək də. Yəni Kane də 33-34 yaşı var, gələn 35 olacaqdı belə baxanda da. 35 olmalı da, 34 olmalı, nəsə belə. 35-ə 35. 35 ondan sonra prime dövrü gedir də, 50 dənə gol vuramayacaq, 30 dənə gol vuracaq. 25 dənə gol. Belə şeylər var. Keçək məncə sonluğa. Çünki biz proqnozlara danışdıq. İtaliyada nə danışaq? Belə İtaliyada böyük bir şey baş verməyib. Yəni İtaliyadan desək Modric qaldı Milanda. Bir də Cancelo Ramos'a 80 milyon pul verdilər, gətirdilər. Inter'dəki Inter nominal çempiondur. Mən istəyirəm bu dəfə bizə nəyə proqnozlar verək, kim çempion olacaq liqalarda? Liqalarda kim çempion olacaq? Mən Almaniyadan başlayıram, Bavariya çempion olacaq. Bəli. Bayern Münhen çempion olacaq. 2-ci yer Borussia Dortmund, 3-cü yerdəki Bayer Leverkusen, 4-cü yerdə yəqin Leipzig olar. Sən ilk dördlüyü hesablayırsan. 4-ünü birdən deyim geçsin də. Keçək Fransaya, orada PSG olacaq. Marseille, bir də Lyon, sonra kim var orada? Bax, indi İspaniya keçək. İspaniyada səncə kim çempion olacaq La Ligada? Mənə elə gəlir ki, İspaniyada minimum bu illər Real Madrid olacaq. Yəni bu Jose'nin mənə elə gəlir ki, qarşısına qoyduğu hədəf odur. Yəni kağız üzərində budur yəni nəticə. Çünki Real kuboksuz bir soyuq duş qəbul elədi. Kuboksuz mövsüm. Özü 2 il qalbada. Deyəcək ki, məsəl üçün Jose'yə qoyulan qabağında hədəfdir. Çempionlar Liqası başa düşürəm. Sənin də hədəfindir. Bizim də. City'nin də hədəfidir. Nə bilim Arsenalın da hədəfidir. Hamının o şey var, hədəfi var. Başa düşdüm. Çox çətindir, amma heç olmasa Çempionlar Liqasını götürgünə. Heç olmasa İspaniya Liqasını götürgünə, La Liga. Mənə elə gəlir ki, İspaniya La Liqasını Real götürəcək. Real uzun müddət uğursuz ola bilməz. Real elə bir klubdur ki, artıq brendə çevrilib. Uzun müddət uğursuz olsa, artıq bu belə deyim də tragediya ola bilər. Çünki bax bu qədər pul xərcləyirlər, kontraktlar, yəni bütün bu söhbətlər hamısı bu uğur ətrafında fırlanır. Realın uğur ətrafında. Ona görə də mən düşünürəm ki, bax bu illəri Real çempion ola bilər. Real La Ligada çempion ola bilər. Barcelona isə bütün fikirlə toparlanacaq Çempionlar Liqasında. Mən belə bütün fikir deməzdim. Mən elə gəlir ki, Barcelona ilə Real Madrid arasında İspaniya La Liqasında çox belə qızğın mübarizə olacaq. Qızğın mübarizə o 100%. Az qala İngiltərədə olduğu kimi bir xal fərqi, bəlkə sonuncu oyun. Elə bir şey olmalıdır. Çünki sən gəlirsən 2 mövsüm dalbadal deyən bu çempion olan bir komandaya. Özü necə uduzursan? Nə bilim, bütün klassiklər uduzursan, super kuboklar uduzursan, hər şey. Bu dəfə çox qızğın mübarizə gedəcək.
deməzdim ki, Barselona ancaq Çempionlar Liqası düşəcək. Amma Barselona Çempionlar Liqasında o yenə onun o amacı var, Realda da var. Yəni İspaniya çempionu deyiriksə, mənim fikrim bu illərim Realdır. Mən də düşünürəm ki, Real ola bilər, amma Barselona bir şey də var ki, Jose Mourinho birinci sezonda çempion eləyə bilmirdi çox vaxt. Bu tək Jose deyil, ümumiyyətlə məşqçilərə lazımdır. Mən həm də ona görə biraz arzulayıram. Bu dövrdə, o sən Last Dance-da deyirsən, bu dövrdə Jose'nin başqa klublarda etimadı doğrulmadığı vaxtda gəlsin bir kimsə Realda çempion olsun, düşünək ki, bu adam gəldi birinci sezondan çempion oldu. Mourinho üçün çətin olan nədir? Birinci sezondur. Oyun yaratmalıdır, oyun qurmalıdır. O necə deyirlər, ximiya yaratmalıdır da oyunçular arasında və bu da Artıq vaxt tələb edir. Yəni 4 aya bunu yaradacaq, xaltıracaq. Barselonada artıq oyun var, hazır oyun var. Və Barselona rahat bir 20 oyun ağrıdıcıl qələbə qazana bilər. Ona görə də mən düşünürəm ki, Barselona olma şansı var, amma görək nə olacaq. Məncə Real ola bilər. Keçək İngiltərəyə. Səncə kim olacaq İngiltərədə? Oy. Bu da ən çətin saxladı sual. Ən çətin suallardan biridir. İngiltərədə çempion kim olacaq? Mən 3 komandanı görürəm əslində. Görməyinə mən də 3 komandanı görürəm. Mən Arsenalı da görürəm, City-ni də görürəm. 3-cü yer uğrunda sən Tottenham'da fikirləşsən yəqin ki. Tottenham gözləmirəm Tottenham. Tottenhamdan gözləyirəm ki, Çempionlar Liqasına düşsün. Mənə görə Aston Villa, Arsenal və Liverpool. Bu 3 komandadan gözləyirəm çempion olmasını. Çox güman ki, Arsenal ola bilər. Çox güman ki. Arsenal yenə də çempion olacaq. Çünki Liverpool da yenidən qurma dövrünü yaşayır. Aston Villa biraz belə yaxşı oynayır, biraz pis oynayır. Plus indi necə deyirlər, Manchester City də həmin o periodu keçir, Chelsea də periodu keçir. Yəni burada bir balaca Arsenalda üstünlüyü var. Handikap var Arsenalda. Amma Arsenalın da problemləri var. Saliba yoxdur. Yəni çox vaxt fevral ayında müəyyən olur kimdir çempion. Kimsə birinci yerdə gedirsə fevral ayına qədər, ondan sonra da birinci yerdə gedir. Və əgər Arsenal birinci yerdə olmazsa fevral ayına qədər çox güman ki, çempion olmayacaq. Amma nəsə gözləyirəm ki, Arsenal olsun çempion. Gözləyirsən ki, Arsenal çempion olsun. Sən? Gözləməni mən də gözləyirəm, amma gözləməkdir də bu. City və ya ki, Arsenal. İstəyim odur. Mən bu dəfə ürəyimə yatırım onu deyirəm də. Atıram. Aston Villa? Yox, Liverpool'a. Liverpool çempionluğuna atıram. Yəni yenidən qurma, yəni işlər gedir, tamam başa düşürəm amma istəyirəm, çox istəyirəm ki, görək nə olur. Liverpool olsun. Biz də danışdıq transferlərdən inşallah. Hələ yay bitmir. Danışarıq. Transferlər hələ sentyabra qədər gedəcək. Və yenə də görüşərik. Görüşərik. Hələlik. Sağ ol. Sağ ol.